Salam əziz şagirdlər, əziz balalar. Deməli bugünkü dərsimiz 2 nöqtədən keçən nüsxətini tənliyim. Vaxtı uzatmayayım. Qısa şəkildə bu dərsi sizə məsələn izah edim, qısa konkret. Çəkirəm hər hansı deməyi düz budala koordinat sistemi. Xət belə deyil, belə olsun, önəmli deyil. Məsələn, A nöqtəsini burada götürürəm. X1, Y1. B nöqtəsini burada götürürəm. X2, Y2. Bu izahlara baxmamış. Çalışmanı işləməyin. Demək bu iki dənə nöqtədən keçən düz xəttin tənliyi. Y çıx. Y1. Belə düzdür elə burada da hazır. Böl X çıx. X1. Bərabər. Y2 çıx. Y1 böl. X2 çıx. X1 belə. Ümumiyyətlə düz xəttin özünün tənliyi isə. Belə deyək də. Bir üsul buydu. Bu həll onun ondan sonra gəlib çıxdığı nöqtə budur. Yəni bu alının axırda bax belə bir Y1 kx üstü gəlib B1 bu şəkil gəlir alınır. Məsələn bu həll olunur. Məsələn bu düz xəttin tənliyi tutalım. 2x üstü gəlib 3'dür. Məsəl üçün. Yəni bu həll olur gəlir bu vəziyyətə düşür. Demək tənliyin biri bu, biri bu. İndi burada düz xəttin tənliyi bu Y1 kx üstü gəlib B1'də K mütənasiblik əmsalıdır. Mütənasiblik əmsaldır və K-nın da düsturu Y2 çıx Y1 böl X2 çıx X1'dir. Baxın. Demək bu K-dır, düzdür mü? Biz bu ifadə bərabər K yaza bilərik. Yəni buradan alınır ki Y çıx Y1 böl X çıx X1 bərabərdir nəyə? K-ya. Bu da Y çıx Y1 bərabər. K-nın belə deyək də bir düsturun bir də bu oldu. K-nın məxrəzə 1 yazsaq, bu vurulur. Tənasib üçün bu K-ya vurulur. Olur. K vur, X çıx, X1. İndi biz çalışmaların həllində hansı bizə sərf edirsə, biz həmin düsturla da onu işləyək. Keçək. Bir vərək götürək. Keçək. Neyək? Bir çalışmaları işləyək. Burada nümunə verib. Nümunə bir düz xəttin bu zəqəm salı, düz xəttin təni. Özü burada bunu həll edib. Mən bunu həll etməyim sizin üçün. Bir deyik ki, biraz o tərəfə edək. Hə, gəbəri görəm. Az qaldı, aşısın. Bir deyik ki, zəhmət olmasın. Bunu da deyim, məsələn, bu Y bərabər N xəttinin qrafikli bu, düzdür. Məsələn, ona ait bir dənə. Məsələn, bir dənə qrafik yazıq. Məsələn, yazıram, tutalım Y bərabər 5. Bunun qrafiki necə durulur? 1, 2, 3, 4, 5. 5 nöqtəsindən buna bir dənə paralel. Xət biraz əyri getdi, eyv yox. Y bərabər 5-in qrafiki. Məsələn, indi bu buna aid. X bərabər M, bunun qrafiki. Mən bir dənə xət çəkirəm. Sən tutalım 1, 2, 3, 4. Oldu, X bərabər nə? 4-ün qrafiki oldu bu qrafikdə. O da oldu nə? O ordinat oxuna, yəni Y oxuna, o Y oxuna paralel. Baxın, dədə bir dənə 0 yazıq. Əssalam, bunları qısa dedik. İndi nə edək? Keçək bir-birinə çalışmaların həmini. Düz xəttin bu zəqəm salıq. Birinci. Nömrə 1-in birincisini baxaq. A. Mənfi 2, 1. B. 2, 5. Bundan keçən düz xəttin bu zəqəm salıq. Biz bilirik ki, məsələn, K-nın düsturu Y2 çıx Y1 bölünsün X2 çıx X1-dir. Bunu belə də yaza bilərik. Baxın bura. Y1 çıx Y2 yazsaq surətdə. Gələk məxrəzdəkinin yerini dəyişək. İndi burada. Bundan da bunu çıxa bilərik, bundan da bunu çıxa bilərik. Önəmli deyil. Baxın bura. Bu olsun X1 Y1. Bu da olsun X2 Y2. Deməli, K bərabər. Y2 çıx Y1. 5 çıx 1. Məxrəzdə X2 çıx X1. O da oldu nə? 2 çıxısı mənfi 2. Sürətdə 4 məxrəzdə 2 üstə gəl 2, 4. 4 böldür, bərabər 1. Sənə B bəndi. A mənfi 1, 3. B 1, 9. K bərabər. Yenə həmin düzdür. 9-dan çıxıram 3-ü.
Hadi dikkat edin. Y çıkıyor, y bir düz değil mi? Bu x de bu y de. Yani bundan çıkıram bunu. Mehreze de bundan çıkıram bunu. Yani x2 çık, x1. X1, y1. X2, y2. Mesela 9'dan 3 çıkıram 6. Burada da 1 üstte gel 1. Yani 6 bölünsün 2 beraber 3. C bendine bakalım. 1, 1, 2, 4. A, 1, 1. B, 2, 4. Yine düstura müraciyeti necik? Bu x1, y1. Bu da x2, y2. 4 çıx 1. 2 çıx 1. 3, 1. 3'ü de 1'e bölümde 3. Vessalam. Ha, D bendinde yazıq. Canımız kurtarsın. Vessalam bu D bendi. A, 2, mönfi 3. B, 4, 0. Demeli B'ne K beraber yine Y2 çıx, Y1 böl X2 çıx, X1 sıfırdan, Y'ler bunlardı, X'ler de bunlardı. Sıfırdan çıxıram mənfi 3'ü. Veya bakın mənfi 3'den de sıfır çıxabilirim. Mənfi 3 çıx 0. Çıx 0. 2 çıx 4. Yukarıda mənfi 3, aşağıda mənfi 2. 3'ü de 2'ye de 1 tamam demiş. Kurtardı getdi. Sizin nömrə 2'ye. A bende. K'nın hansı kıymetinde Y beraber KX üstü gel 3 düz xat 2, 7 noktasından kesir. Həmişe bu X'in kıymetidir. Bu da Y. X, 2, Y, 7. X'in yerine 2 yazıram. Buraya yazıram 2. Olur K vur 2 üstü gel 3. Y'in yerine 7 yazıram. Buradan demek 2K üstü gel 3. Beraber 7'ye. 2K beraber 7 çıx 3. 2K beraber 4, K da beraber 4'ü bölüm 2 edir 2. İndi bakın aziz şarkıda bunu B bəndini özünüz zahmet alması həll edin. Sonra bakın, mən yazıram həllini. Bakın, həmin həllini yoxlayın, görün. Düz yazırız, yoxsa səhv. Yoxsa köçüklü özünüzü aldatmayın. Demek bu da A, mənfi 2, 3 nöqtəsindən keçir. Bu X'in qiymətidir, bu Y'in. Ya 0 tam 15 vur X. X'in yerine ne yazıram? Mənfi 2. Üstüne gel B. Y'nin yerine yazıram 3. Ve salam 3 beraber 0 tam 15'i mənfi 2'ye vuran değil, mənfi 1. Üstüne gel B. Buradan B neye beraber? 3 kesir bu taraf olur. Müsbət 4. Demek B beraber 3 üstüne gel 1. B beraber 4. Ve salam. Bu da oldu ikinci. Üçüncü. Y beraber 5x üstüne gel B düz xatdi. C mənfi 1 2 nöqtəsindən keçirsə B'ni tapın. Tabuq da. C mənfi 1 2 nöqtəsindən keçirsə B'ni tapın. Əvvəl sonra koordinat müstəvisində düz xətti qurun. Koordinat oxunda kəsim nöqtələrini göstərin. Düz xəttin absoluti müsbət istiqamətini əmələ gətirib uzağın tangensini tapın. Və bucaq əmsalı ilə müqayisə edin. Baxaq. Demək x bu da y. X'in yerine mənfi 1, y'in yerine 2. 2 bərabər 5 vur mənfi 1 üstə gəl B. 2 beraber mənfi 5 üstü gel B. Buradan ne olur? 2 üstü gel 5 beraber B'ye. 7 beraber B, B beraber 7. B'ni tapdım. Şimdi Y beraber ne oldu burada? 5X üstü gel B. B oldu 7. Bunu düzbəli koordinat sisteminde kuraq. X'e 0 verende Y gelirine Y beraber. Bak 0 veririm. 5 vur 0 üstü gel 7. Beraber 7. X'e mənfi 1 veririm. Elə ədəd verim ki, balacanız. Mənfi 1 versəm, olur Y bərabər. 5 vur mənfi 1 üstü gəlir 7 bərabər 2. X'e mənfi 2 versəm, eyni zaman Y bərabər 5 vur mənfi 3. Demən üstü gəlir 7. Mənfi 8 çox olar mı? Demək belə. Sıfır verilene 7, 1, 2, 3, 4, 5, 6, 7. Mənfi 1 verilene 2.
Mənfi 1 verəndə 2 nöqtə düşdü bura. Amma x-ə mənfi 1,4 verəndə 5 vur mənfi 1,4. Üstəgə 7 bölür 0. Bu mənfi 2-dir. 1,4 təqribən bura gəlmişəcək. Baxın bura. İndi bu göy oldu bunun qrafiki. Və burada bucaq. Tangens alfanı necə tapıram? Və bura 1,4 oldu. Düzdürmü? Tapdıq axı. Mənfi 1,4. Və buradan bura 1,4-dür. Buradan bura da 7-dir. Tangens alfa nəyə bərabərdir? Qarşı kateti bölürük. Bitişik kateti. Alfanın qarşısındakı katet 7-dir. Bitişikdə 1,4-dür. Yəni uzunluq. Məsələn, o da 70/14. 5 dəfə də. Deməli, tangens alfa bərabər 5. Tangensi tapdıq. Sonra nə deyirdi bizə? Sonra bucaq əmsalını müqayisə edin. Bucaq əmsalı nədir burada? Bak, düstur bu belə də, y belə də burada kx üstə gəlib b. K da 5-dir. K da bərabər 5. Deməli, k bərabər oldu tangens alfaya. Metr üstürdə yadınızda qalsın. Hələ bayaq izahat denəmişdim. Düz xattın bucaq əmsalı 2 var. K. K həm də tangens alfaya bərabərdir. Yəni, alfa burada nədir? Bu düz xatt gəlir. Burada o x oxu 2 yoxdur. Buraya girək yazmamışam fikrindən çıxıq. Həm bax burada alınan bucaq, bucağın tangensi həmin k-nı verir. Demək belə, bizə tangens alfanı deyəndə orada nəyi tapmalıyıq? Elə k-nı tapmaq bizə bəs edir. Allahın izni ilə keçək nəyə? Digər çalışmalara. Şəkilə görə verilmiş düz xətlərin tənhiqlərini yazın. Şəkilin bir birincisini çəkək. Deməli, 1, 2. 2 nöqtə buradır. 1, 2, 3. Mənfi üstə var. Buradan düz xət keçir. Bu düz xət bilirik ki, y bərabər kx üstə gəl 5 şəkildədir. Yadınızda qalsın, bu nöqtə B nöqtəsi. B 2-dir. B bərabər 2. Bunu rahatca tapdıq. İndi bax, buradakı nöqtə nədir, baba? Buradan bir A nöqtəsi götürürəm. Mənfi 3. Yox. X mənfi 3, Y 0. Buradan bir dənə başqa bir hərf götürsək, məsələn, D nöqtəsi. X burada 0-dır. Y 2. Davam edək. Burada B-ni tapdıq, artıq bizə lazım olmadı. B bərabər 2 oldu. Deməli, Y bərabər oldu. KX üstə gəl B, yəni 2. İndi baxın, X, Y. X-in yerinə mənfi 3 yazıram. Y yenə 0 yazıram. 0 bərabər K vur mənfi 3 üstə gəl 2. Deməli, mənfi 3 K üstə gəl 2 bərabər 0-a. Mənfi 3 K bərabər 2 keçir o tərəf olur mənfi 2. K bərabər mənfi 3 üstə 2. Belə, bizə deyir, nə yaz? Düz xəttin tənliyi. Kx, yəni mənfi 3-də 2x, yox, üzrə sayı müsbət imiş. K-nı yerinə 3-də 2 yazıram. 3-də 2. İndi və ya? Bizim düsturumuz var idi axı, y çıxılsın. Y1 böl x çıxı x1. Bərabərdir nəyə? Deməli, y2 çıx, y1 böl, x2 çıx, x1. Belə bir düsturumuz da var. Bayaq. A-nı yazıram bura. Mənfi 3, 0. B-ni yazıram 0, 2. D-ni yazıram 0, 2. Bunu görmə necə yazacaq? Bu x1, y1-dir. Bu da x2, y2-dir. y2 çıx, y1. 2 çıx, 0. X2 çıx, X1. 0 çıx, mənfi 3. Y çıx, Y1. Y-dən çıxıram, Y1-i 0-ı. X çıx, X1. X-dən çıxıram, X1-i. Və
Hareket x bölü 3, menfi 3. Şimdi bunu halledeyim. Y 0 ile y'dir. X de geldi, 3 menfiler 9. Yukarıda 2, aşağıda müsbet 3. Burada ne alınır? Y 3 de 2. 3 de 2'nin vurulur bu. Vurulur buna. 3 de 2 vur, 2 de gel 3. Y beraber 3 de 2 x. 3 de 2 vur 3. 3 de 2'nin hem 2'si vurdum hem 3'ler üç. Gitti. Bakın. Bayağı onu da almıştım. Yani böyle de yazabilirsiniz, böyle de yazabilirsiniz. Hansı sizin için rahatlısa hemen üstünden de ne edin? Gedin yazın. Bu böyle. Şimdi bakıram bu birisine. Beybenliğine. Aynı şekilde yazın. İyi bir yok. 1, 2, 3 bura menfi 3. Bu da 1 ile 3'ün arası menfi 2. Biraz ayrılandı, iyi bir yok. Şimdi bunu buraya mesela götürürüm A noktası. X menfi y 0. Buranı götürürüm B noktası x 0 y menfi 2. Yine y çık. Y 1 bölünsün. X çık x 1. Y 2 çık y 1. X 2 çık x 1. Demeli harfleri buradan yazıq. A. Mənfi 3, 0. B, 0. Mənfi 2. Devam edelim. Deməli, əvvəl bunu yazım. Y2 çıx, Y1. Mənfi 2 çıx, 0. Üzərində yazım. X1, Y1. X2, Y2. X2 çıx, X1. 0 çıx, mənfi 3. Y çıx, Y1. Y1, 0'dır. X çıx, X1. X1 de mənfi 3'dir. Yine Y bölü X de gel 3. Beraber mənfi 2 bölü müsbət 3. Burada bu ifadə vurulacaq nə? Buna. Y beraber olacaq nəyə? Mənfi 3 de 2 vurulsun. X de gel 3. Mənfi 3 de 2'ni buna vuranda mənfi 3 de 2 x edir. Mənfi 3 de 2 3'e vuranda 3 ile 7 x'a çıxsın 2 edir. Veya baxın başka necə yaza bilərəm bunu. Y tənasub kimi y vur 3 beraber. Mənfi 2 vur. X de gel 3. Y vur 3 beraberdir. Mənfi 2 x çıx 6. Hər tərəfi 3'e bölsən y beraber olur. Mənfi 3 de 2 x çıx. Bunun bir tane başka bir yolu verebilirim size. Bakın buraya. Düz xəttin buca qəmsalıyım. Mesela burada K. Buraya A yazırım. Alfa düzdür. Bir de grafik bu formada olan da əvvəlki mesela dəstəri deyilir ki burada K sıfırdan kiçik olur. Demek bir tane haşiye çıxaq buraya. Bərabər KX üstü yerdir. K bərabər tangen safadır və bir anda kasıfadan kişi. Tangen safa neye beraber? Karış kat et, böl, bitişik kat et. Bura 2 attımdı. 1, 2. Buradan buraya 3 attımdı. K olacak 2 bölünsün 3. Ama K demiş ki sıfırdan kişi olduğuna göre K'nı mənfi götürürsün. Mənfi tangen safa. Dikkat edin. B. Həmişə yanında grafik gelir bak. Y qoxunu kəsir ha, bunu kəsir ha. Kəsdiyi nöqtə B nöqtəsidir. B də bərabər mənfi 2. İndi Y bərabər. K-nın yerinə yazıram mənfi 3-də 2. X qaldı. Üstə gəl B. Üstə gəl mənfi 2-də olduğuna görə o zaman çıxış olacaq. Baxın. N düstürü aldıq. Burada da onu edə bilərdik. Burada yazıram alfa düzdür. Grafik bu formada olanda, yani iti bucağı amele getirende burada. Burada olur
K sıfırdan büyüyor. K beraber neye yine? Tangens alfa. Tangens alfa karşı kat edin, bitişi kat edin nispet. Alfanın karşısındaki kat edin. Buradan buraya 2 değil. Bura ne serbest? 3 adımdı. 2 bölünsün 3. Bu noktada B olduğundan B beraber 2 yazmış. K 3'de 2. Bakın buraya. Bunun yerine 3'de 2 yazılır. Bunun yerine 2. Y beraber 3'de 2. X 3'de 2. Yani siz bayağı bu üsulundan da halledebilirsiniz. Bayağı ümmü düstur ki yoktur. Bu düsturundan da halledebilirsiniz. Şimdi size hansı rahattı? Her ikisinin ondan halledin. Ama ben diyerdim ki her ikisinin de bunu halletmez. Şimdi bakalım bir tane babana sonucu. Buradaki. Bakın buraya. İki noktasından kesir düz değil mi? Bak bu. Bayağı dediği var. Bakın buraya. Ha bunun kimi? X beraber M. Hansı noktadan kesirse bak. Ha burada. X beraber C ben daha doğrusu. X beraber 2'nin neydi? Grafikti. Tardı gitti. Beşinci çalışmaya bakalım. Demek böyle. K ve B'nin hansı kıymetinde bu düz xətti bu nöqtələrindən keçir. Deməli, Y bərabər K üstə gəl B düz xətti. A, 1, 8, B, mənfi 1, 2 nöqtələrindən keçir. Demək bu X, 1, Y, 1-dir. Bu da X, 2, Y, 2 olsun. Birbaşa düz xəttin tənliyini qurmaqla da bunu həll edə bilərik. Məsələn, baxın bura. Deməli, Y çıx, Y, 1 böl. X çıx X1 beraber Y2 çıx Y1 böl X2 çıx X1. Deməli Y çıx Y1. Y1 8'dir. X1 de 1'dir. Bu 8. Bu da 1. Y2 çıx Y1. 2 çıx 8. X2 çıx X1. Mənfi 1 çıx 1. Deməli Y çıx 8 böl X çıx 1 beraber 2'den 8 çıxıram. Mənfi 6. Mənfi 1 çıx, 1 də mənfi 2 edir. Bu da x çəkində mənfilər gedir. Burada qalıb 1, burada qalıb 3. Deməli, y çıx 8. Bərabər 3-ü vururam buna. 2 çıx, 1 vurursun 3. Və salam, 3-ü x-ə vururam, 1-i x-ə vururam. Y bərabər 3x çıx 3. 8-də keçirirəm, digər tərəf olur 3-də gəl 8. Y bərabər 3x, 3-də gəl 5. Və salam. Deməli, K bərabər 3 oldu. B də bərabər 5. Axı, K üstə gəl B-dir. K-nın qiymətidir. Bu da B-nin qiymətidir. Bunu başqa necə yaza bilərik? K-nın ayrıca düsturu var. Məsələn, K bərabər Y2 çıx Y1 böl X2 çıx X1. Y2 çıx 8 böl x2 çıx x1, mənfi 1 çıx 1. Mənfi 1. Mənfi 6 böl, mənfi 2, o da bərabər 3. Deməli, k bərabər 3 oldu. Bax, k-nın yerinə 3 yazıram. Birini götürürəm bunu, məsələn, ya bunu, ya bunu, elə bunu götür. X-in yerinə 1 yazıram, y-in yerinə 8. X-in yerinə 1 yazıram, y-in yerinə 8 yazıram. Olur nə? 8 bərabər 3 vur 1 üstə gəl B. Vəssalam. Buradan 8 çıx 3 bərabər B-yə, B də bərabər 5-ə. Belə deyək də 5 bərabər B, B də bərabər 5. Baxın, eyni cavabı aldıq. K bərabər 3 almışıq, B bərabər 5 almışıq. İki üsumdan da, yəni bu da olacaq ikinci üsum. Hər iki üsumdan bunu həll edə bilərsiniz. İndi keçək 6-cı ya. Görək bizim üçün hansı sürprizlər alır. Demək belə, A və B nöqtələrini keçən düz xəttin bucaq əmsalını tapın. Bu düz xətt abscisox ilə hansı bucaq əmələ gətirir? Demək belə, biz 3-cü, 4-cü çalışmalarda tapmışdık ki, K bərabərdir, tangens alfadır. K-nın da düsturu buydu. Y2 çıx Y1 böl X2 çıx X1. Demek A 1, 2 B 2, 3. Yine
Bu x 2 y 2 olsun. Bu da x 1 y 1 olsun. Y 2'den y 2 çıx y 1 yani 3 çıx 2 sürətdə. X 2 çıx x 1 yani 2 çıx 1. Sürətdə 2 məxrəzdə 1. Deməli 3 çıx 2 yani 3 çıx 1 yazdım özürü sayın. Bərabər deməli k bərabər. Tanyes alfa o da bərabər bir. Tanyes də bilirik ki 45 dərəcədə bir. Alfa demək burada 45 dərəcə oldu. 7-yə baxaq. Vermiş nöqtələrdən keçən düz xəttin tənliyini yazın. A 2 1 B 4 5. Deməli A 2 1 B 4 5. Düstur yazaq da yerinə. Y çıxsın Y 1 böl x çıx x 1 bərabərdir. Y 2 çıx y 1 böl x 2 çıx x 1. Yenə bu olsun x 1 y 1. Deməli y 1 yenə 1 yazıram. X 1 yenə 2 yazıram. Bu da x 2 y 2. Y çıx 1 x çıx 2 bərabər. Y 2 çıx y 1. 5 çıx 5 çıx 1. X 2-dən X 1 çıxanda 4 çıx 2. Bunu əvvəl həll edək keçin. 5-dən 1 çıxıram 4, 4-dən 2 çıxıram 2. 4-də 2-yə bölürəm 2-dir. Deməli Y çıx 1 bərabər. X çıx 2-ni vururam 2-yə. Hansı ki Y bərabər. X-i vururam 2-yə 2X. 2-ni vururam 2-yə 4. 1 də keçirdilə bu tərəfə üstə gəlib 1 deməli y bərabər 2x çıx 3. Məsələn 4-dən 1 çıxdım içində. Bu da oldu nə bu? Keçək növbətiyə. Məsələn ikincisi A 1 4 və 2 1. Baxın bura. Məsələn bunu x 1 y 1 götürüb bunu x2 y2 götürə bilərik. Önəmli deyil. Yenə y çıx y1 böl x çıx x1 bərabər y2 çıx y1 böl x2 çıx x1. Baxın y2 4 y1 1. Bu 4 çıx 1 olur. X2 çıx x1 1 çıx 2. Sonra y1'in yerinə 1 yazıram. X1'in yerinə 2 yazıram. Y çıx 1, X çıx 2, 4 çıx 1, 3, 1 çıx 2, mənfi 1, o deyir mənfi 3. İndi buradan Y çıx 1 bərabər, bunu vururam mənfi 3-ə, X çıx 2 vur mənfi 3. X də mənfi 3-ə vururam, 2 də mənfi 3-ə vururam, Y bərabər, mənfi 3X, üstə gəl 6. 1 də keçirdirəm, 1 yer tərəf olur, üstə gəl 1. Deməli, Y bərabər, mənfi 3X, üstə gəl 7-dir. Və salam. Üçüncüsünə baxaq. A, mənfi 1, 1. Yenə Y çıx Y, 1 böl, X çıx X, 1 bərabər. Demək, Y çıx, Y 1, X çıx, X 1. Yenə bunu məsələn, X 1, Y 1 götürək. Bunu X 2, Y 2 götürə bilərik. Y çıx, Y 1, 5. X çıx, X 1, X 1, 1. Y 2 çıx, Y 1, 1 çıx, 5. X 2 çıx, X 1, 1 çıx, mənfi 1. Y çıx 5 X çıx 1 demək belə bərabər 1-dən 5 çıxıram mənfi 4 1-dən də çıxanda mənfi 1 müsbət 2-dir mənfi 4-də 2-yə bölürəm edir mənfi 2 yenə mənfi 2-ni vururam va buna bu vurulur buna 2-ni vururam x-ə, mənfi 2x.
Şimdi buradan böyle üstte gene 2. Ha bu 5 ile 2 çıktıdır bu tarafa üstte gel 5 olur da 5'i buraya yazmayak. Menfi 2x üstte gen 7. Burada ile bir ne satır? Ay seni. X2 çıx, X1. Menfi 1'den 1 çıxmalı yemeyin. Müsbət 2'dir, üzülü sayın. 2x 2x 2'ni 1'e 2 da 5. 5'ten de 2 çıxıram 3. Keçək növbətliyə görək, o qırlarda bizim üçün nələr sürprizlər hazırlan. 4-cü. Aha 2 mənfi 1 ve 0 3. Bu 4-cü məsələn başqa yandan yaza bilər. Əvvəl k-nı tapın. Düstur belədir. Y bərabər k x üstəgəl b-dir, düzdür. Bax bu cür də yaza bilərsiniz şagirdlər. Demək belə. Əvvəl k-nı tapaq. K bərabər y 2 çıx y 1 x 2 çıx x 1. 3-dən çıxıram mənfi 1-i. X2 çıx x1, 0'dan da çıxıram 2'ni. Yuxarıda 4, aşağıda mənfi 2. K ilə edim, K bərabər mənfi 2. K'nın yerine yazıram mənfi 2. Xaba burada yazıram mənfi 2, vur. Ya bu ədədləri x'in y'in yerine koyuram, ya bu ədədləri. X, y, də bu. Mənim deyil, deməli biz y2 çıx y1 götürmüşdük. Aşağını y2 götürmüşdük. Yuxarını x1, y1. Baxın, bu ədədləri qoyuram burada yerinə. Y-nin yerinə yazıram mənfi 1. Bunun yerinə. X-in yerinə yazıram 2. Vur, 2 üstə gəl, 1. Deməli, burada mənfi 1. 2-nin 2 olanı 4 eləyir. 4 keçirdirəm bu tərəf olur, üstə gəl, 4. Bərabər B-yə. Mənfi 1 üstə gəl, 4 eləyir, 3. 3 bərabər B, yəni B bərabər 3. Deməli, Y bərabər K, X üstə gəl, B-dir, düzdür mü? Y bərabər mənfi 2. X üstəgəl 3. İndi bunu yenə bayaqçı yolla da yazaq geçsin. Y çıx, bu bir üsul idi. Bu da ikinci üsul. Y çıx, Y1. X çıx, X1. Y çıx, Y1. X2 çıx, X1. Y çıx, Y1. Y1 mənfi 1 yazıram onun yerinə. X1 2-dir. Oldu. Y mənfilər toqquşur. O üstəgəl 1. X çıx 2. Bərabər. Y2 çıx Y1. 3 çıx mənfi 1. X2 çıx X1. 0 çıx 2. Bunu əvvəl həlləyir. 3-dən 1 eləyir. 4. Bu da mənfi 2. 4-ü mənfi 2 olanda mənfi 2-dir. Deyə buradan Y üstə gəl 1 bərabər. X çıx 2-ni vururam buna. Mənfi 2 vur. X çıxsın 2. Mənfi 2-ni X-a vururam. Olur mənfi 2X. Mənfi 2-ni mənfi 2-yə vuram, üstə gəl 4. 1 də keçirirəm, digər tərəfə çıx 1. Mənfi 2, x, 4-dən də 1 çıxıram, 3, və son. Baxın, həmin cavabı almışdıq. En cavabı alınır. Keçək 8-ə. A, M1 və B, M3 nöqtələrindən düz xət keçirin. Nə, yoxsa desin, olabsa görüşəm lazım oldu. M olsun bura. Məsələn, 1, 2, 3. M1 nöqtələrini, bir bu, bir də M3 nöqtəsi. Bu oldu A, bu da oldu B. Buradan bir düz xat keçirdirəm. Biraz düz çəkməkdir, biraz əri getdiyib yox. X bərabər M düz xətti oldu. Baxın, məsələ izahına bax ilə bunun kimi oldu. Nə oldu? Bu düz xət hansı koordinat toxuna paralel oldu? Birinci O, Y, ordinat toxuna. Toxuna paralel oldu. İkinci C1N D4N C1N D4N.
bir n. Bunda bunun şeklini ayrı seçiyor. Bir, iki, üç, dört. Bir n olsun burada. N. Dört n. Demek bu c, bu da d. Bakın o x oxuna paralel oldu. Bu da oldu ne? Absis oxu belə yaz. Absis oxuna paralel oldu. Sonra bu düz xəttin üzərindəki nöqtələrin ordinatları dəyişirmi? Hə, buna diqqət eləmədim, diqqət elə. Bu düz xəttin üzərindəki nöqtələrin ordinatı tapa. Bu düz xəttin üzərindəki nöqtələrin ordinatı ilə hamısı n-dir. Burada da, burada da, burada da. Baxın, hamısında ordinat n-dir. Dəyişir mi? Xeyr. Bu, bizim de bu düz xəttin üzərindəki nöqtələrin absisləri nəyə bərabərdir? Şəkil bu düzdür. Absislər x bərabər m-ə bərabərdir. Onu da yazmışıq. 9-cu. Bu nöqtələrdən keçən düz xətti çəkin və tənliyini yazın. Bunu o zaman belə deyək. Nömrə 9. A bəndi. C. 1, 3. D. 1, mənfi 1. Bura. 1 mənfi 1. 1 da mənfi 1. Baxın, bu iki dənə nöqtədən bu C nöqtəsi oldu, bu da D nöqtəsi. 1. Bu elə x bərabər 1-in tənliyidir. Və salam. Bu B bəndinə baxaq. Deməli, C mənfi 1, 2, D mənfi 1, 1. X mənfi 1, Y 2, 1, 2. Bir nöqtə düşdü bura. Bu C D nöqtəsi, mənfi 1, 1, mənfi 1, Y 1. Yine bak, buradan bir xətt keçirdirəm. Mənfi 1 nöqtəsindən keçir. Deməli, x bərabər mənfi 1-in qrafikdir. Bu ne oldu? Tənlik de oldu belə. Keçək. C bəndi. A 3, 5. B mənfi 1, 5. Bu y bərabər 5-in tənliyi olacaq. İndi baxın. Burada biraz balaca yazmalıq deyilsin. X 3, 5, 1, 2, 3, 1, 2, 3, 4, 5. Bu x'in bir girin nimet olur değil mi şey? Noktadan biri düştü bura. Mənfi 1, 5. X mənfi 1, y yine 5 düştü bura. Bu iki tane noktadan xat geçirdik. Ne bu oldu? A nöqtəsi, burada B nöqtəsi. Yani 5'den keçir, düzdür mü? Bu 5'den. Y bərabər 5'in qrafikidir. Burada qeyd etmişik. Boş yerdə D-ni də yazaq. A 2 mənfi 2. B 5 2. Burada qeyd edək də onu. Deməli gedir. Çatar, çatar, çatmaz, çatmaz. 2 mənfi 2, 1, 2. 1, 2, mənfi 2, 2. Kesişme düşdü bura. 5, 2. 3, 4, 5. Mənfi 2 imiş isimli. 5 mənfi 2. Nasıl zaman? Burada bir xat geçirir.
Menfi 2 noktasında. Demek y beraber ya x beraber. Karıştırdım. Y bakımından kes. Y beraber menfi 2'nin grafikte oldu bu. Sonra c 1, 4, d menfi 1, 12 noktalarını kesen düz xəttin tənliyini yazın. Bu düz xəttin koordinat oxularıyla kəsişmə nöqtəsindən alınan üç bucağın sahəsini tapın. Tapaq. Burada bizə yer qaldı mı? Burada yox. Deməli 10-cu. Demək belə. X1, Y1, X2, Y2. Demək Y çıx, Y1 böl. X çıx, X1. Y2 çıx, Y1 böl. X2 çıx, X1. X1'in yerine yazıram 1. Y1'in yerine yazıram 4. Yani x1'in yerine 1, y1'in yerine 4, x2'nin yerine mənfi 1, yoksa y2'nin yerine yazıram 12, y çıx 4, x çıx 1, 12'dan çıxıram 4'ü 8, mənfi 1'dan da 1 çıxanda mənfi 2, 8 de mənfi 2'ye bölüb mənfi 4. Demek buradan y çıx 4 beraber x çıx 1'i vururam mənfi 4'ə. Mənfi 4'ü vururam x'a. Mənfi 4'ü x, mənfi 4'ü vururam 1'ə. Üstə gəl 4. Bu 4'ə keçdirirəm o tərəfə. Üstə gəl 4. Y vururam mənfi 4, x üstə gəl 8. Bu oldu həmimlə. Bu düz xəttin tənliyi. İndi koordinat oxularla kəsilməsinin alınan üç bucağın sahəsini tapaq. X'a bir dəfə 0 verirəm. Y bölü mənfi 4 vur 0 üstə gəl 8. Bu da edir nə? 8. 4'ü 0'a vuranda 0 edirəm. Bir dəfə Y'ə 0 verirəm. Yazıram 0. Bunun yerine 0 yazıram. 0 bərabər mənfi 4x üstə gəl 8. 4x keçirirəm. Bu tarafa müsbət 4x eləyir. X bərabər 8'i böldüm 4'ə 2. İndi baxaq bura. 0, 8 nöqtəsi. 1, 2, 3, 4. 5, 6, 7, 8, 2, 0, 1, 2. Baxın. Bizden bu 3 bucağın sahəsini istəyir. 3 bucağın düz bucağın 3 bucağın sahəsi S bərabər 2-də 1, A vurulsun B-dir. Katetin bax 1-i. Bunu götürürəm A, 8-dir. Burana götürürəm B, 2-dir. Məsələn, 2-də 1 vur, 8 budur, 2-də budur. Məsələn. Hələlik, bu qədər. Sağ olun, Allah amanında.